Ölkədə ithal olunan kartofda insan sağlamlığı üçün təhlükəli maddələrin, nitrat və nitritlərin, pestisidlərin, bəzi hallarda isə ağır metalların miqdarı yoxlanılır. Ölkəyə daxil olan hər yük partiyasından nümunələr analiz üçün Dövlət Xidmətinin Toksikologiya və Keyfiyyətə Nəzarət Mərkəzinə gətirilir və müvafiq laboratoriyalarda analizlər aparılır. 2015-ci ildə ithal olunan kartof məhsullarında nitrat və nitritlərin miqdarı yol verilən həddən aşağı olub, pestisidlər və ağır metallarla bağlı təhlükəli hallar qeydə alınmayıb. Bu açıqlamalar olsa belə, əhali arasında müəyyən fikirlər var. Ölkəyə emal məqsədi ilə ithal olunan texniki və yemlik sort kartof istehsal bazarına çıxarılır və əhaliyə ərzaq kartofu kimi təqdim olunur kimi fikirlərə aydınlıq gətirmək üçün Şamaxı bazarında olduq və satışa çıxarılan kartoflarla maraqlandıq. Kartofu hansı rayondan gətirmişsiniz? Gədəbəydən. Hamısı yeri məhsullardır. Toz vaxtı tozdan gətirir, gədə vaxtı, gədəbəy vaxtı gədəbəydən. Hazırda gədəbəydən gətirirsiniz. Nə qədər gətirirsiniz? Bazara nə qədər çıxardırsınız? Gətirdiyiniz məhsul nə qədər olur? Gətirdiyimizdə 1 ton gətiririk, 500 kilo gətiririk. İndi adam toplaşıb bir maşında yeyib gətiririk də. Hamı məsələn gətiririk, bölüşdürürük, burada satırıq. Kənd Təsərrüfatı Nazirliyi yanında Dövlət Fitosanitariya Nəzarəti Xidməti Şamax bazarında reyd keçirdi. Reydin məqsədi başlıca olaraq ölkəyə daxil olan xarici məhsullar, o cümlədən yem üçün nəzərdə tutulmuş kartofun bazardan uzaqlaşdırılması olub. Məhz reyd zamanı hər hansı bir belə bir qanun pozuntusu qeydə alınmayıb. Son illər bazarlarda satışa çıxarılan kartofların hamar və iri olması əhali arasında müəyyən fikirlər yaradır. Satışda olan və xaricdən gətirilən məhsullara gəlincə, bunlar son illərin seleksiyanın nailiyyətləridir. Yəni yeni sortlardır, yeni hibridlərdir. Eyni zamanda satılan ərzaq məhsullarının keyfiyyətini yoxlamaq məqsədi ilə bazarlarda vaxtaşırı reydlər keçirilir, satışa çıxarılan məhsulların tərkibi öyrənilir. Bu yaxında da biz növbəti fitosanitar monitorinq keçirdik. Və başda kartof olmaqla soğan, kələm, yer kökü və digər məhsullarda nitratların miqdarı müəyyən edildi və heç bir məhsulda normadan artıq nitrat aşkar edilmədi. Elə kartofun özündə icazə verilən hədd 250 mg kilogramdırsa, biz aşkar etdiyimiz miqdar 150-160 mg olmuşdur. Kartofun yetişdirilməsində pestisidlərdən istifadə olunması ilə bağlı yaranan fikirlərə müsahibimiz aydınlıq gətirdi. Düzdür, kartofda Colorado kartof böcəyinə qarşı may ayında kimya mübarizə aparılır, pestisid tətbiq olunur. Lakin kartof yığınına qədər, bu kimya mübarizə ilə kartof yığımına qədər arada bir iki aya qədər vaxt olur. Yəni burada pestisidin qalması, yəni bu mümkün deyil. Çünki hər bir pestisidin bitkilərdə parçalanma dinamikası var. Bu da onu deməyə əsas verir ki, satışa çıxarılan məhsullar insan sağlamlığı üçün zərərli deyil və ölkəyə yalnız Azərbaycanın dövlət reyestrlərinə daxil edilmiş və istehsalatda istifadəsinə icazə verilmiş məhsullar gətirilir. Pərvanə Mustafayeva, Rəşad Aydın, Cavanşir Seyfəddinoğlu, Şəkidən və Şamaxdan xüsusi olaraq aqronom üçün.